İki qüdrətli ordu yenidən bir arada. Çanlı çək bayrağını, öpüyor ve teslim ediyorum. Çanlı Azərbaycan bayrağını öpüyor ve teslim alıyorum. Bugündən etibarən Azərbaycan-Türkiyə birgə hərbi təlimləri başlayır. Düşmənin yuxusunu ərşə çəkəcək, bütün Azərbaycanı əhatə edən 20 miqyaslı hərbi təlimlər avqustun 10-una dək davam edəcək. Hərbi aviasiya vasitələrinin iştirakı ilə Bakı, Naxçıvan, Gəncə, Kürdəmir və Yevlax şəhərlərində reallaşdırılacaq təlimlərdə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və minatanları, həmçinin hərbi aviasiya və hava hücumundan müdafiə vasitələri iştirak edəcək. Əvvəlcədən planlaşdırılan təlimlərin əsas məqsədi Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin birgə fəaliyyətini təkmilləşdirmək, döyüş hazırlığının qaldırılmasına yönəlir. Bəli, əslində məqsədin nə olmasından asılı olmayaraq, Türkiyə kimi güclü orduya malik NATO-nun üzvü olan bir dövlətin Azərbaycanın yanında olduğunu göstərməsi düşməni narahat etməyə bilməz. Bundan təşvişə düşərək bütün beynəlxalq qurumlara müraciətini eləyir və narahatçılığını bildirir. Bundan əlaqədar bu təlimlər planlı təlimlərdir. Nə toz hadisələrinə, nə tozda gedən düşmən tərəfindən olan təxribata bağlı deyil və hər hansı bir təxribatın qarşısını Azərbaycan Silahlı Qüvvələri həmişə olduğu kimi alıb, alır və alacaqdır. Regionda vəziyyətin gərginləşdiyi bir vaxtda Rusiya öz müttəfiqləri ilə birlikdə müəyyən hərbi təlimlər keçirir. Bu, həmişə belə olub. Bunu normal qəbul edənlər nədənsə Azərbaycanla Türkiyənin birgə planlı təlimlərindən panikaya düşərək bunu təxribat adı ilə təqdim etmək istəyir. Türkiyəli ekspertlər isə hesab edir ki, Azərbaycan və Türkiyə Qafqazda hər zaman sülh, barışıq simvolu kimi tanınıb. Türkiyə və Azərbaycan dünyada başqa heç yerdə olmayan qarşılıqlı dostluq və qardaşlıq siyasəti yürüdür. Ermənistan və Rusiya ortak bir savunma tatbikatı yaparken bu normal oluyor, ama Türkiyə Azərbaycan bir tatbikat yaptığında dünya ayağa kalkıyor. Bu bir samiyetsizlik. Geçmiş yıllarda da öteden beri her yıl defalarca bu tür tatbikatlar yapılıyor. Tabii ki Ermenistan Azerbaycan arasında çıkabilecek bir çatışmada veya bir savaşta Türkiye elbette ki yanında yer alacak. Bunu zaten Sayın Cumhurbaşkanımız başta olmak üzere bütün Türkiye'deki yetkililer bunu ifade ettiler. Zaten askeri işbirliğimizin anlamı da budur. Ermənistan Xarici İşlər Nazirinin nümayəndəsi Anna Naqdalyan hərbi təlimləri münaqişənin həllinə maniyyə törədəcək təxribat kimi səciyyələndirib və nəticə olaraq yenə də fürsət bu fürsət deyib öz müttəfiqlərindən, havadarlarından imdad diləyir. Ermənistan rəsmiləri elə Paşinyan başda olmaqla Türkiyə-Azərbaycan birgə hərbi təlimlərindən ciddi narahatlıq keçirdiklərini büruzə verdi. Paşinyan qeyd etdi ki, bu İyul döyüşlərindən sonra Türkiyənin belə deyək, regionda əlavə maraqlarının təmin olunmasına xidmət edə bilər və s. Yəni, bu təbii ki, dezinformasiyadır. Bu, aydın şəkildə göstərir ki, işğalçı Ermənistan narahatdır, mövqələrinin zəifliyini dərk edir. Azərbaycanın bundan sonra Türkiyə ilə daha sıx hərbi təlimlər keçirməsi bir daha gündəmə gətirdi ki, Türkiyə həm Ermənistana, həm də Ermənistanın havadarlarına Azərbaycanın tək olmadığını nümayiş etdirir. Ona görə də bu hərbi təlimlərin Azərbaycanın ərazisində keçirilməsi, bizim hərbiçilərin hərbi bacarıqlarının yüksəldilməsi, NATO sistemi üzrə ordu quruculuğu və inkişaf etmiş hərbi texniki metodlardan istifadə məsələləri, həmçinin müasir dünyada döyüş aparmaq keyfiyyətlərinin yüksəldilməsi baxımından xeyli faydalıdır və bir millət, iki dövlət prinsipinin daha da möhkəmləndirilməsinə xidmət edir. İlvura Mikayıllı, Bəhruz Abbasov, Baku TV.